Hər vaxtınız xeyir dəyərli kanal izləcilərimiz. Masazır qəsəbəsində hal-hazırda 6 nömrəli yeni məktəbə yaxın bir yerdə 569 nömrəli marshrutdandan nisbətən yaxın bir yerdə iki otaqlı, altında qaraj Hey TV göstərəcəm sizlərə. Bütün kommunalı var, sənətimiz var. Qoşa daşla tikilib, evin baş tərəfində beton kəməri də var. Keyfiyyət iş görülüb, mərkəzi kanalizasiya var. Bu yol da tam şəkildə az vaxtdan sonra düzələcək. Bu yan tərəfdə bizdə 2 ədəd də əlavə 3 otaqlar var. 3 otaqların ilkin qiymətləri 53.000 manatdır bu 2 dənə yanaşı olanların hər birinin qiyməti hər birinin qiyməti 53.000 manatdır və bu 2 otaq, altı qaraş, əlavə burada balaca həyəti var. Bu 45.000 manat start qiymətidir. Endirim olacaq evə baxdıqdan sonra. Və istəyirəm elə ilk olaraq bu kötoyu göstərim. Digər videolarımızda qalan evlərin görüntüləri olacaq. Yəni tam şəkildə baxa biləcəksiniz. Evin bu hissəsi evə qalxmaq üçün pilləkən hissəsidir. Həm əsas oturudu keyfiyyətlə tikilib, qoşa daşdır. Nisbətən yaxınında orta məktəb də var. Burada kombi üçün çıxış xətti qoyulub. Burada qarajdır. Burada qaraj qapısı da qoyulub. Lazım olsa qarajı indi istifadə etmək olar, lazım olsa evə çevirmək də mümkündür gələcəkdə. Pilləkən səsə alaydaçdanla üzlənlib. Və istərdim həyətin bu hissədən göstərim. Bir daha vurulunçu 2 də nə ev, 2 otaqdır, 53.000 manatdır. Və keçək bu evin içəridə təhlis hissəsinə. Bu evimiz, yənanı belə gedə biləyim ki, 2 otaqdır. Belə bir yataq otağı var. Yataq otağıdır. Sağbaşlar hamısı qoyulub. Burda bizdə tamam otaqdır. Tamam bizim bu hissədə qonaq otağı ilə mətbəx, studiyadır. Qonaq otaq böyükdür, böyük pəncərə iləndi. Bunun alt hissəsi garajdır. Hərizə kombi rəttəri çəkilib. Və baş tərəfdə də mətbəxdir. Studiya formasında olan 2 otaqdır. Studiya formasında 2 otaqdır. Bütün kanalda var. Bu qədər baxdıq. Su xətti, kanalizasiya, qaz xəttini çəkmə qoyub. Sonuncu izləyicilərə təşəkkür edirəm. Kanalı abunə olun, videonu da bəyənməyin unutmayın.